Feragat! Böytören Prezident Cenab-ı Ali Başkomandan. Ameliyat şeriatında değişikliği olmamıştı. Bu defa Nazire General Polkovnik Hasanov. Tamam. Ordumuz en müasir texnika ile təchiz edilir. Bu da təbiidir, çünkü biz müharibə şəraitində yaşayırıq. Müharibə hələ bitməyib, müharibənin birinci mərhələsi başa çatıb. Ve bugün Azerbaycan ordusu dünya miqyasında güçlü ordular sırasına taşınır. Buradan da Azerbaycan ordusu, Azerbaycan əsgəri, zabiti, böyük işlere qadirdir, qəhrəmandır. Ve ərazi bütövümüzün bərpası her bir Azerbaycan vətəndaşının müqəddəs borcudur. Mənə göstərilən dəstək məni daha da ruhlandırır, daha büyük güc verir. Ancaq müstəqillik şəraitində Azərbaycan bu qədər uğurlar əldə edə bilər. Bizim taleyimiz öz əlimizdədir. Azərbaycan gənclərinə mən üst tutub sözümü deyirəm. Ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Biz gənclərimizlə fəxr edirik. Biz müstəqil ölkəyik, güclü ölkəyik, tutduğumuz yolla gedirik və əminəm ki, Azərbaycanı xoşbaxt gələcəyinə gətirəcəyik. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Eşq olsun Azərbaycan prezidentinə! Əziz cənab prezident, sizə səs verənlərin bir hissəsidir burada. Bütün Azərbaycan, İlham Əliyevlə birlikdədir!